Azərbaycanda koronavirusa qarşı peyvəndləmənin birinci mərhələsi davam edir. Bunun üçün ərazi üzrə poliklinikalar lazım avadanlıqlarla təmin olunub. Eyni zamanda tibb işçilərinə müvafiq təlimlər keçirilib. Peyvəndləmə könüllü aparılır və öncədən vətəndaşlara mümkün fəsadlar barədə məlumat verilir. Bu, əsasən yüksək temperatur və müvəqqəti narahatlıqdır. İlkin mərhələdə koronavirus keçirənlər peyvənd olunmur. Bəzi kateqoriyadan olan şəxslər də peyvəndə cəlb olunmur. Tibb müəssisələri peyvəndin saxlanılması üçün müvafiq soyuducularla təmin olunub. Birinci mərhələdə səhiyyə işçiləri, 65 yaşdan yuxarı şəxslər, hüquq mühafizə orqanlarının əks epidemik tədbirlərə cəlb olunan heyəti peyvənd edilir. Peyvəndləmədən sonra vətəndaşlar yarım saat həkim nəzarəti altında saxlanılır. Bununla həkimlər vaksinə reaksiyanı müəyyənləşdirirlər. Ümumi ayın 18-dən Azərbaycan üzrə immunlaşdırma başlanılıb, peyvənd vurulur. Birinci biz başlamışıq tibb personalından. Tibb personalından başqa bizim bütün özəl və ayrı idarələrdən yaxınlaşırlar tibb işçiləri və onlar da biz peyvənd vururuq. Ayrıca olaraq imtinalar olunur. İmtinalar əsas nə ilə əlaqələndirir? İmtinalar olunur ki, allergik reaksiyalar olur, ola bilər ki, xronik xəstəliklər olan kəskinləşmə periodu olduğu üçün biz 10-12 gün vaxt verib gözləyirik, ondan sonra yaxınlaşıb immunlaşdıracaq. Həmçinin də bizdə COVID xəstələri var ki, gizli formada keçirilib, yəni onlar heç bir portalda adları olmayıb, onlar antikor analizlərini verirlər və müayinə edirik onun əsasında. Peyvənd vurulacaq yoxsa yox. Peyvəndlənmənin özü könüllü şəkildə, heç kim məcbur eləmirik. Yəni peyvəndləmə ancaq könüllü şəkildə gedir. Fevralın 1-dən start veriləcək ikinci mərhələdə isə tibbi cəhətdən yüksək risk qrupu, 50 yaş və daha yuxarı ən az bir xroniki xəstəliyi olan şəxslər, təhsil və sosial sektorda çalışanlar, sosial müəssisələrdə daimi yaşayanlar, asan xidmət və dost mərkəzləri, ictimai nəqliyyat sektorunun, telekommunikasiya operatorları və provayderlərin, poçt sahəsində birbaşa əhali ilə təmasda olan işçilərin və bank sektorunun birbaşa əhali ilə təmasda olan hissəsi, eyni zamanda yüksək riskli şəraitli işlərdə çalışan şəxslər peyvənd vurulacaq.